Müəllimlər, qeyd edelim ki, bu videoda topludan zərfi işləyəcəyik. 40-dan sona qədər sualların izahına baxırıq. 40-cı sual. Hansı cümlədə iki sadə zaman zərfi işlənmişdir? A-ya baxırıq. Uzaqdan görünən çinar ağacları kəndə xüsusi bir gözəllik verirdi. Uzaqdan görünən çinar ağacları kəndə xüsusi bir gözəllik verirdi. Burada uzaq sözü zərf olsa da, bizə iki sadə zaman zərfi verir. A variantı ola bilməz. B-yə baxırıq. Gecə yarısı başlayan şiddətli tufan səhərə yaxın sakitləşdi. Gecə yarısı və səhərə yaxın nə vaxt, nə zaman? Zaman zərfi olsa da, hər ikisi də mürəkkəbdir. Bizə isə sadə lazımdır. C-yə baxırıq. Axşam yarımçıq qalan işi indi bitirməliyəm. Axşam və indi zaman zərfləridir. Nə vaxt, nə zaman suallarına cavab verir. Və hər ikisi də sadədir. Bizə deyilə bu variant lazım idi. Doğru cavab cümlətim. 41. Hansı cümlədə dandən şəkilçisi zərf düzəldən şəkilçi deyil? Dandən o zaman zərf düzəldən şəkilçi olmur ki, dandən çıxışlı qal şəkilçisi olsun. Baxırıq. Yolunu azmış su yenidən kəndə tərəf axmağa başladı. Burada yenidən sözü zərfdir. B. Tahir Lətifənin əksinə olaraq ucadan danışırdı. Ucadan necə, nə tərzdə zərfdir. O əlini uşağın çiyninə qoyub astadan soruşdu. Astadan necə, nə tərzdə zərfdir. Onun şəhərdən qayıtdığı bir gün olardı. Baxın, şəhərdən sözü burada dandən çıxışlı qal şəkilçisidir. Yəni, burada zərf deyil. Düzgün cavab D variantı. 42-yə baxırıq. Hansı cümlədə dandən şəkilçisi, zərf düzəldən şəkilçisi deyil? Yəni, biz baxırıq, dandən şəkilçisi harada çıxışlı qal şəkilçisidir. Az keçmədi ki, evin qapısı yenidən döyüldü. Yenidən burada zərfdir. O, anasının üzünə baxıb dərindən köksünü ötürdü. Burada dərindən sözü zərfdir. Külək qəfildən güclənməyə başladı. Qəfildən zərfdir. O, ucadan danışmağa başladı. Ucadan zərfdir. Xeyli vaxt olardı ki, kənddən uzaqlaşmışdı. Baxın, kənddən sözü hal şəkilçisidir. Burada dandən hal şəkilçisidir. 43-ə baxıram. Hansı cümlədə zərf təyin vəzifəsindədir? Baxıram. Xınalığın sıldırımlı yolları mənə Şuşanı xatırladırdı. Burada zərf yoxdur ümumiyyətlə. B-yə baxıram. Bizi məktəbin yuxarı sinif şagirdləri qarşıladılar. Zərf təyin vəzifəsindədir. Baxırsınız müəllimlər, burada əslində kimsə düşünə bilər ki, məsələn, hansı sinif şagirdləri burada da yuxarı sözü təyin vəzifəsində işlənib, amma düzgün deyil. Baxırıq, bizi məktəbin yuxarı sinifləri qarşıladılar. Məktəbin yuxarı sinif şagirdləri. Baxın, məktəbin şagirdləri. Bu olur üçüncü növ təyini söz birləşməsi. Yuxarı sinif sözü isə üçüncü növ təyini söz birləşməsinin arasına girən sözlərdir. Biz də demişdik ki, üçüncü növ təyini söz birləşməsini öyrənəndə bu testi daha yaxşı başa düşərsiniz. Biz də öyrənmişdik ki, üçüncü növ təyini söz birləşməsini heç vaxt parçalamaq olmaz. Yəni, məktəbin yuxarı sinif şagirdlərinə bir yerdə sual verəcəyik. Baxın, bizi məktəbin yuxarı sinif şagirdləri qarşıladılar. Kim qarşıladı? Məktəbin yuxarı sinif şagirdləri. Bunun hamısını bir yerdə götürürük. Yəni, parçalamırıq. C-yə baxıram. Meşəyə çatanda güclü yağış yağmağa başladı. Güclü yağış yağmağa başladı. Yəni, burada da zərf təyin vəzifəsində deyil. D-yə baxıram. Yayda xınalığa, oradan da Heydər zirvəsinə qalxdım. Yayda xınalığa, yayda nə vaxt, nə zaman? Gördüyümüz kimi, təyin vəzifəsində olsaydı, zərf hansı sualına cavab verərdi? Bildiyim, oradan, burada, burada da ora zərfdir, amma hansı sualına cavab vermir. Ona görə D-də olmaz. Y-yə baxın, bugün yuxarı siniflərdə sınaq imtihanı keçirildi. Yuxarı zərfdir və hansı sualına cavab verir? Hansı sualına cavab verirsə, olacaq təyin. Bugün yuxarı siniflərdə, hansı siniflərdə, hansı siniflərdə deyirəmsə, deməli yuxarı sözü təyindir.
44 eyni sualdır. Deyir, hansı cümlədə zərf təyin vəzifəsindədir? A variantı. Turistler xınalığın qədim əşyalardan heyrətlə baxırdılar. Heyrətlə zərfdir. Amma hansı sualına cavab vermir? Bizə də lazımdır ki, zərf hansı sualına cavab versin ki, biz deyək ki, təyin vəzifəsindədir. B-yə baxıram. Çayın yuxarı sahillərində əkin yerləri yox idi. Baxın, çayın hansı sahillərində deyə bilmərik. Niyə deyə bilmərik? Çünki çayın yuxarı sahilləri, baxın, çayın sahilləri, bu olur üçüncü növ təyini söz birləşməsi. Yuxarı sözü isə üçüncü növ təyini söz birləşməsinin arasına girən sözdür. Yəni, üçüncü növ təyini söz birləşməsinin arasına söz daxil etmək olur. Çayın yuxarı sahilləri bunu bir yerdə götürəcəyik. Yəni, burada yuxarı sözünü parçalamaq olmaz. C variantına baxıram. Burada da gördüyümüz kimi hansı sualına cavab vermir. C variantına baxıram. Arif diqqətlə testləri nəzərdən keçirir, düzgün cavabları qeyd edirdi. Arif diqqətlə, burada diqqətlə zərfdir, amma hansı sualına cavab vermir? Bizə lazımdır ki, hansı sualına cavab versin ki, deyək ki, təyin vəzifəsindədir. D-yə baxıram. Cahangir ağanı aşağı kəndlərdə hamı tanıyırdı. Burada aşağı zərfdir, amma hansı sualına cavab verir? Hansı kəndlərdə? Aşağı kəndlərdə. Hansı sualına cavab verdiyi üçün də deyəcəyik ki, burada zərf təyin vəzifəsindədir. Düzgün cavab D. 50-45. Hansı cümlədə zərf mübtəda vəzifəsindədir? A-ya baxıram. Ora gedən yol dağlardan keçirdi. Baxın, ora gedən yol. Burada ora sözü zərfdir. Görək mübtəda vəzifəsindədir. Ora gedən yol dağlardan keçirdi. Baxın, mən oraya gedən yol dağlardan keçirdi deyə bilirəmsə, deməli, burada oraya, ora sözü mübtəda deyil. B variantına baxıram. Ora çox baxma, bizdən şübhələnərlər. Baxın, oraya çox baxma, bizdən şübhələnərlər deyə bilirəm. Bəli, deyə bilirəm. Deyə bilirəmsə, deməli, burada ora sözü mübtəda deyil. Çünki mübtədanın haraya sualı yoxdur. Hara sualı var, amma haraya sualı yoxdur. C-yə baxıram. Ora çatanda bizə xəbər verməyi unutmayın. Oraya çatanda bizə xəbər verməyi unutmayın deyə bilirəmsə, deməli, haraya çatanda mübtədanın haraya sualı olmadığı üçün bu cümlədə də ora sözü mübtəda deyil. D-yə baxın. Ora minalardan yenicə təmizlənmiş ərazidir. Oraya minalardan yenicə təmizlənmiş ərazidir deyə bilmirəmsə və burada da deyə bilmədim. Bilmirəmsə deməli burada ora sözü mübtədadır. Ora minalardan yenicə təmizlənmiş ərazidir. Hara minalardan yenicə təmizlənmiş ərazidir. Hara sözü də mübtədanın sualıdır. Deməli düzgün cavab D variantı. 46. Hansı cümlədə zərf mübtəda vəzifəsindəki vəzifəsindədir? Oradakılar yad adam deyil, qorxma. Zərf mübtəda vəzifəsindədir. Baxın, oradakı sözü, dakidəki ümumiyyətlə, yox, buradakı sözü, dakidəki ümumiyyətlə zərf düzəltmir, sifət düzəldir. Yəni, burada da buradakı sözü sifətdir. B-yə baxıram. Bura gələndə onunla rastlaşdım. Buraya gələndə onunla rastlaşdım. Haraya gələndə? Mübtədanın da haraya sualı olmadığı üçün deyirik ki, B variantı olmaz. C variantı. Bura gəlməkdə məqsədin nədir hacı? Buraya gəlməkdə məqsədin nədir hacı? Buraya haraya? Mübtədanın haraya sualı olmadığı üçün bu variant da olmaz. D variantı. Bütün günü ora bura qaçır, heç dincəlmir. Bütün günü ora buraya qaçır, heç dincəlmir. Hara qaçır? Haraya qaçır? Mübtədanın haraya sualı yoxdur. D-də ola bilməz. Y-yə baxıram. Uşaqlar, bura çox yerdən səfalıdır. Uşaqlar, buraya çox yerdən səfalıdır deyə bilmədiyim üçün deyirəm ki, burada bura sözü mübtədadır. Uşaqlar, bura çox yerdən səfalıdır. Hara, bura mübtədadır. Hara sualına cavab verir. Düzgün cavab 46-da Y. 47. Hansı cümlədə iki zərf işlənmişdi? Gecə Qırat Koroğlunun hənirini duyan kimi dərhal qulaqlarını şəklədi. Elə burada gecə sözü zərfdir, dərhal sözü zərfdir. İki zərf işlənib. Düzgün cavab A variantı. 48.
Tərkibində tərzi hərəkət və yer zərfi olan cümləni göstərin. Baxıram aya. Evin ağsaqqalı ustalıqla buranı da səliqəyə saldırdı. Baxın. Ustalıqla necə, nə tərzdə? Bu olur tərzi hərəkət. Və bura. Ora, bura yer zərfidir. Burada da yer zərfi bura sözüdür. Həm tərzi hərəkət zərfi işlənmiş oldu, həm yer zərfi. Elə düzgün cavab 48-də də A-dır. 49. Hansı cümlədə zərf fiili sifətə aiddir? Baxıram. O, iclasda çox danışırdı. Danışdı. Çox sözü zərfdir. Nə qədər? Çox. Nə qədər danışmaq? Çox danışdı. Danışmaq. Çox sözü, çox sözündən sonra danışdı feili gəldiyi üçün deyəcəyik ki, çox sözü burada zərfdir, miqdar zərfidir. Amma danışdı sözü feili sifət deyil. Bizdə də lazımdır ki, zərf feili sifətə aid olsun. B-yə baxıram. Az danışmaq onun adətidir. Az sözündən sonra danışmaq feili gəldiyi üçün deyəcəyik ki, az miqdar bildirən söz zərfdir. Azdan sonra danışmaq feili gəlib. Danışmaqdakı maq isə məstər şəkilçisidir. Yəni, burada zərf məstərə aid olub. C-yə baxıram. Əla oxuyaraq məqsədinə nail oldu. Əla oxuyaraq, necə oxuyaraq, nə tərzdə oxuyaraq? Əla. Burada əla sözü zərf olsa da, oxuyaraq sözü feili bağlamadı. Çünki araq şəkilçisi feili bağlama yaradır. D-yə baxıram. Çox istəyən azdan da olar. Çox sözü zərfdir. Çünki çox sözündən sonra istəyən feili gəlib. Çox sözü zərf olsa da, istəyən sözü, elə istəyən sözü də feili sifətdir. Doğru cavabımız deyidir. İstəyənin feili sifət olduğunu hardan bildim? Sondakı an, ən feili sifət şəkilçisidir. Doğru cavab D variantı. Yəni, zərf feili sifətə aid olub. 50. Hansılar həm zərf, həm də sifətdir? Baxıram iti. İti bıçaq və iti yerimək. İti bıçaq. Burada necə bıçaq? Hansı bıçaq? İti bıçaq. İtidən sonra isim gəlib. İsim gəlibsə, deməli burada iti sözü sifətdir. İti yerimək. İtidən sonra yerimək feili gəlib. Deməli burada iti sözü zərfdir. İkiyə baxıram. Qəflətən yalnız zərf ola bilər. Üçdə isə cəldə baxıram. Cəld insan. Burada cəld necə? Hansı insan? Cəld insan. Cəlddən sonra insan ismi gəlib. Deməli, burada cəld sifətdir. Cəld yerimək. Necə yerimək? Nə tərzdə yerimək? Cəld yerimək. Cəlddən sonra feil gəldikdə isə cəld sözü olur zərf. D-yə baxıram. 4-də baxıram. Açıq söhbət. Baxın, açıq söhbət. Necə söhbət? Hansı söhbət? Açıq söhbət. Burada açıq sözü olur sifət. Açıqdan sonra söhbət ismi gələndə, isim gələndə açıq sözü olur sifət. Açıq danışmaq. Necə danışmaq? Açıqdan sonra fiil gələndə olacaq açıq sözü zərf. Yəni, biz tapdıq 1, 3, 4-ü tapmışıq hələ ki. Bunlar həm zərfdir, həm sifət. Elə doğru variantımız B-dir. Cəsarətlə sözü yalnız zərfdir, birdən sözü yalnız zərfdir. Keçirəm digər suala. Aha, cümlələrin birinin tərkibində zaman, tərzi hərəkət, yer zərfləri işləmişdi. Zaman, tərzi hərəkət və yer. Baxıram, səhər hamı şəhidlər xiyabanına gedərək öz vətəndaşlıq borcunu yerinə yetirdi. Burada zərf səhərdir, nə vaxt, nə zaman? Zaman zərfi. Bir dənə zaman zərfi işlənim. Ona görə A olmaz. B, dünəndən bəri yağan yağış yenicə səngimişdi. Dünən zaman zərfi, yenicə səngimək. Bu da zaman zərfidir. Yəni, bizə tərzi hərəkət və yer zərfləri də lazımdır. Ona görə B-də ola bilməz. C-yə baxıram. Qəfil hadisədən özünü itirmiş Gülər nənənin köməyinə qonşular gəldilər. Qəfil hadisədən özünü itirmiş Gülər nənənin köməyinə qonşular gəldilər. Bildiyimiz kimi bu variant da olmaz. D-yə baxıram. Dünən futbolçularımız cəsarətlə oynayaraq xal hesabı ilə irəli çıxmışdılar. Baxırıq, dünən nə vaxt, nə zaman? Dünən zaman zərfidir. Cəsarətlə necə, nə tərzdə olur tərz hərəkət zərfi? İrəli isə yer zərfidir. Düzgün cavab D variantıdır. Hər üçü işlənib.
52. Cümlələrin birinin tərkibində yer, tərzi hərəkət və zaman zərfləri işlədilmişdir. Qabaqda tanklar yan-yana düzülərək hərdən bir düşmənə cavab atəşi açırdı. Baxın, qabaq olur yer zərfi, irəli, geri, bayaq da demişdim qabaq, dal, qabaq burada yer zərfidir. Yan-yana düzülərək, necə düzülərək, nə tərzdə düzülərək yan-yana sözü olur tərzi hərəkət. Hərdən bir, nə vaxt, nə zaman düşmənə cavab atəşi açırdı? Hərdən bir, hərdən bir sözü zaman zərfidir. 52-də olur A variantı. 53. Hansılar düzəltmə zərflərdir? Baxın, bağda sözü, bağ sözü isimdir, yəni heç zərf deyil, bir olmaz. İkiyə baxıram, dil ucu, dil və ucu, bu olur mürəkkəb zərf. Üçə baxıram, dinməzcə, cacə, zərf düzəldən şəkilçidir, yəni düzəltmə zərf düzəldən şəkilçidir. Üç uyğun gəlir. Dördə baxıram, bayaqki, bayaqki sözü ki, ki şəkilçisi sifət yaradır, ona görə dörd olmaz. Qəflətən, qəflətən sözü hansılar düzəltmə zərfdir? Bəli, qəflətən sözü də düzəltmə zərfdir. 6-ya baxıram, düşməncəsinə, casınacəsinə, düşməncəsinə yaranıb nə? Düzəltmə zərf. Ad bad isə mürəkkəb zərfdir. Çünki babə ilə yarananlar mürəkkəb zərflərdir. Bir də hirslə bildiyimiz kimi laliyə şəkilçisi. Zərf düzəldir. Hirslə sözü də, məsələn, hirslə danışmaq. Necə danışmaq? Hirslə sözü burada düzətmədir. Deməli, 3, 5, 6, 8 düzətmə zərflərdir. Düzgün cavab Y variantı. 54. Bir nümunədə zərf hansı sualına cavab verir? Təyyarə getdikcə yuxarı qalxırdı. Baxın, burada yuxarı sözü hansı sualına cavab vermir? Günlər sürətlə keçib gedirdi. Sürətlə zərfdir, amma hansı sualına cavab vermir? C-yə baxıram. Əvvəllər o belə qayğılı görünməzdi. Əvvəllər. Əvvəl burada zaman zərfidir. Bir də qayğılı sözü də zərfdir. Tərz hərəkət zərfidir. Amma heç biri hansı sualına cavab vermir? D-yə baxıram. Yuxarı dairələrdə, heç arxasını oxumuram. Yuxarı sözü zərfdir. Yuxarı dairələr, hansı dairələr? Görsünüz, hansı sualına cavab verdi. Düzgün cavab D variantı. 55. Hansı nümunədə lalə zərf düzəldən şəkilçi deyil? Lalə o halda zərf düzəldən şəkilçi olmur ki, həmin sözü vasitəsilə, həmin cümləyə vasitəsilə sözü uyğun gəlirsə, deməli, qoşmadı burada lalə. Baxıram A-ya. Mən sənə rəğbətlə yanaşıram, rəğbət vasitəsilə yanaşıram deyə bilmirəmsə, olur zərf. B-yə baxıram. Əskərlərimiz dəyanətlə vuruşurlar. Dəyanət vasitəsilə deyə bilmirəm, olur zərf. O vəziyyətdən məharətlə çıxdı. Məharət vasitəsilə deyə bilmirəm, ona görə olur zərf. Bircə saniyə mən hansını oxuyurdum? 55-i oxuyurdum. Aha. D-də. Güclə tapmışdım, itirdim. Güc vasitəsilə deyə bilmirəm, olur zərf. Mənimlə belə danışma. Baxın, mənimlə sözü düzdür. Burada vasitəsilə sözü ilə əvəz etmək olmur. Amma baxın, mənimlə, mənim ilə, mənim ilə deyə bilirəmsə, deməli, olur nə? Qoşma. Yox, mənimlə belə danışma. Mənimlə. Burada isə lalə şəkilçisi olur bağlayıcı. İləni. İlə laləni və ilə əvəz etmək olursa bu olur nə? Qoşma. Olmursa olur bağlayıcı. Keçirəm 56-ya. Zərflə ifadə olunan mübtədə hansı cümlədədir? Sürücü çiyinlərini çəkdi. Burada sürücü sözü mübtədadır, amma zərf deyil. Aşağılar gül çiçək içində idi. Aşağı sözü zərfdir. Aşağılar da mübtədadır. Aşağılar gül çiçək içində idi. Hara gül çiçək içində idi? Aşağılar. Olur mübtəda. 57. Yaxşı yazmağı yaxşı yazan müəllimləri oxumaqla öyrənmək olar cümləsində. Yaxşı sözü hansının itkisəsidir? Yaxşı yazmaq.
Baxın, yaxşıdan sonra yazmaq feili gəldiyi üçün deyirik ki, yaxşı sözü zərfdir. Yaxşı yazan, yaxşıdan sonra yazan feili gəldiyi üçün deyirik ki, yaxşı sözü zərfdir. Deməli, elə variant, B variantı zərf. Keçirəm digər suala. Açılsın. Aha, açıldı. Dandən hansı cümlədə zərf düzəldən şəkilçi kimi işlənmişdi? Baxıram A variantına. Zərnişan aydan arı, sudan duru, dildən iti qızdır. Aydan, sudan, dildən sözü bildiyimiz kimi burada dandən çıxışlı qal şəkilçisidir, qramatik şəkilçidir. B-yə baxıram. Bir neçə gündən sonra Fatma Şuşadan Gəncəyə qayıtdı. Gündən sözündəki bir neçə gündən sonra gündən sözündəki dandən olur çıxışlı qal şəkilçisi, Şuşadan sözündəki dandən olur çıxışlı qal şəkilçisi. C. Tahir Lətifənin əksinə olaraq ucadan danışdı. Ucadan isə burada dandən leksik şəkilçidir. Zərf düzəldi. Ucadan danışdı. Necə danışdı? Ucadan danışdı. Baxın, dandən çıxışlı qal şəkilçisi olanda həmin söz nədən, kimdən sualına cavab verir. Amma zərf düzəldəndə necə sualına cavab verir? 59-a keçirəm. Hansı mürəkkəb zərflər defislə yazılmır? Baxıram. Yaxın mənalı sözlərin birləşməsi ilə yarananlar. Defislə yazılır. Biri və hər ikisi şəkilçi qəbul etmiş sözlərin təkrarı ilə düzələnlər, antonim sözlərin birləşməsi ilə yarananlar, sadə sözlərin təkrarı ilə əmələ gələnlər, vabə bitişdiricisinin inkarı ilə eyni sözün təkrarından düzələnlər. Baxın, babə ilə yarananlar, məsələn, ad ba ad birləşik yaranır. Defislə, birləşik yazılır, defislə yazılmır. 60. Zərf haqqında hansı fikir səhvdir? Miqdar zərfləri nə qədər, neçə suallarına cavab verir? Miqdar zərfləri nə qədər, neçə sualına cavab verir? Miqdar zərfləri nə qədər sualına cavab versə də neçə sualına cavab vermir? Düzgün cavab A variantıdır. 61. Zərf haqqında hansı fikir doğrudur? İsimləşə bilmir, amma isimləşə bilir. Baxın, yuxarılar, gördüyümüz kimi yuxarı sözü zərf olsa da ismə məxsuslar şəkilçisini qəbul edib, deməli isimləşib. Cümlə üzvü kimi təyin ola bilmir. Xeyr, yuxarı mərtəbə, hansı mərtəbə? Yuxarı sözü zərf olsa da gördüyümüz kimi hansı sualına cavab verdi? Yəni təyin oldu. Miqdar zərfləri həmişə hərəkətə aid olur. Miqdar zərfləri həmişə hərəkətə aid olur. Bu fikirdə yanlışdır. Düzdür, həmişə olmasa da əsasən olur. Yəni miqdar zərfləri əsasən hərəkətə aid olur. Burada həmişə sözüdür körləyən. D variantı. Təkcə təsriflənən feillərlə deyil, təsriflənməyən feillərə də aid ola bilir. Bəli, zərfi oxuyanda elə o cümlə var ki, zərf təkcə təsriflənən feillərə deyil, təsriflənməyən feillərə aid olur. Məsələn, gözəl danışan. Burada gözəl sözündən sonra danışan təsriflənməyən feili gəlib. Gözəl sözü zərfdir və təsriflənməyən feil işlənib ondan sonra. Amma gözəl danışdı. Burada danışdı sözü təsriflənən feildir, gözəl sözü isə zərfdir. Yəni, gözəl zərfindən sonra təsriflənən feil işləndi. Düzgün cavab D variantıdır. 62. Cümlələrin birində dadə şəkilçisi zərf düzətməmişdi. Fərid gündə əmisi ilə gedərdi. Baxın, gündə nə vaxt, nə zaman gündə. Bu zərfdir. Məsələləri birlikdə həll etməyimiz daha yaxşı məsləhətlidir. Birlikdə. Burada da birlikdə sözü zərfdir. Birlikdə həll etməyimiz, necə həll etməyimiz, nə tərzdə həll etməyimiz. C variantı. Kənddə görünən gülləni almanlar inşa etmişlər. Burada kənddə sözündəki dadə isə çıxışlı yerlik hal şəkilçisidir. Yəni, qramatik şəkilçidir, yerlik hal şəkilçisidir. Düzgün cavab C variantı. 63. Tərkibində düzəltmə zərflər olan cümləni müəyyənləşdirin. Samirə dalğın baxışlarla otağı süzüb, otaqdan çıxdı, oğlanı süzüb otaqdan çıxdı. Düzəltmə zərf istəyir bizdən.
Burada ümumiyyətlə yoxdur. Oğlanı süzüb otaqdan çıxdı. Heç burada zərf yoxdur. B-yə baxıram. Babam Nabrandakı bağımızda işləməkdən yorulmazdı. Babam Nabrandakı bağımızda işləməkdən yorulmazdı. Burada da ümumiyyətlə zərf yoxdur. Hava birdən-birə soymağa başladı. Burada birdən-birə zərf olsa da düzəltmə deyil, defisdə yaranan mürəkkəb zərfdir. D. Daimi iş yeri olmadığından sabaha inamı da yox idi. Burada daimi sözü sifətdir. Sabaha nəyə? Sabaha. Sabaha sözü isə isimdir. Nəyə sualına cavab verirsə, nə sualına cavab verirsə sabah sözü isimdir. Nə vaxt sualına cavab verirsə isə zərf olacaq. Y-yə baxırıq. O hadisədən sonra Fərrux hərdən qocaya baş çəkirdi. Hərdən sözü burada zərfdir və dandən zərf düzəldən şəkilçidir. Yəni, hərdən sözü düzəltmədir. 64. Hansı cümlədə iki zərf işlənmişdi? A. Nihat elə danışırdı ki, sanki tamamilə bu işdən xəbərsizdir. Nihat elə danışırdı. Burada elə sözü əvəzlikdir. Tamamilə zərf olsa da elə əvəzlikdir. Yəni, burada bir zərf işlənib. B. Uzaqdan ara bir maşın səsi eşidilirdi. Uzaq sözü zərfdir, ara bir də zərfdir. Yəni, iki zərf işlənib, doğru cavab B variantı. 65. Hansı cümlədə iki zərf işlənmişdi? Rövşən təlaşla atasının üzünə baxdı, qorxa-qorxa nəsə soruşmaq istədi. Təlaşla baxdı, necə, nə tərzdə? Deməli, təlaşla sözü tərzdə hərəkət zərfidir. Amma qorxa-qorxa zərf ola bilməz. Fiili bağlamadı. Baxın, A-A şəkilçisi ilə yaranan sözü araq, Araqla əvəz etmək olursa, deməli, feili bağlamadı. Yəni, qorxaraq nəsə soruşmaq istədi deyə bilirəmsə, deməli, feili bağlamadı bu söz. B-yə baxıram. Nurlan indi başa düşdü ki, bu barədə danışmaq tezdir. Nurlan indi başa düşdü ki, bu barədə danışmaq tezdir. Burada indi sözü zərfdir, tez sözü zərfdir. Düzgün cavab B-dir. 66. Düzətmə zərf işlənmiş cümlələri müəyyən edin. Qəsddən 2 gün keçirdi. Baxın, qəsddən olsaydı, olurdu zərf. Amma qəsddən burada dandən çıxışlı qal şəkilçisidir. Yəni, bir də zərf yoxdur. Düzətmə zərf də yoxdur heç. Ümumiyyətlə, zərf yoxdur. 2. O qəsddən bərkdən danışırdı ki, diqqəti cəlb etsin. Cəlb etsin. Qəsddən sözü burada zərfdir. Dandən düzətmə zərf yaradıb. Yəni, 2. 3-ə baxırıq. Sədaqətlə birlikdə yazdığımız musiqini hamı bəyəndi. Sədaqətlə birlikdə yazdığımız musiqini birlikdə. Baxın, birlikdə sözü burada zərfdir və düzətmə zərfdir. Hamı bəyəndi. Aha, birlikdə zərfdir və düzətmə zərfdir. 4-ə baxırıq. Qəhrəmanlıqla döyüşmək hər bir əskərin şərəf işi olmalıdır. Qəhrəmanlıqla döyüşmək. Necə döyüşmək? Nə tərzdə döyüşmək? Qəhrəmanlıqla Lalə bildiyimiz kimi düzətmə zərf yaradır. 2, 3, 4. Düzgün cavab C variantı. 67. Baxın, 5-də deyir ki, mən bunları təzə öyrənmişəm. Təzə öyrənmişəm. Burada təzə sözü, təzə sözündən sonra öyrənmək feili gəlib. Deməli, təzə sözü zərfdir. Amma təzə sadə zərfdir. Düzətmə deyil. 67-yə baxıram. Cümlələrdən birində müxtəlif mənalı sözlərdən əmələ gələn mürəkkəb tərzdə hərəkət zərfləri işlənmişdi. Müxtəlif mənalı sözlərdən əmələ gələn mürəkkəb tərzdə hərəkət. Kərim kişi at üstü dərəyə yaxınlaşdı və çayın kənarındakı qonaqlarla dilucu salamlaşdı. Baxın, at üstü və dilucu sözləri. Birində at və üstü, digərində dil və ucu sözlərinin birləşməsindən, yəni müxtəlif mənalı sözlərin birləşməsindən əmələ gəlib. İkisi də tərzdə hərəkət zərfidir. At üstü yaxınlaşdı, necə yaxınlaşdı? Dil ucu salamlaşdı, necə salamlaşdı? İkisi də tərzdə hərəkət zərfidir. Və hər ikisi də mürəkkəbdir. Ona görə düzgün cavab elə olacaq A variantı. 68. Tərzdə hərəkət zərfi işlənmiş cümlələri göstərin. O körpəsini məhəbbətlə süzdü. Necə süzdü? Nə tərzdə süzdü? Məhəbbətlə. Deməli, bir də tərzdə hərəkət zərfi var. 2-yə keçirəm. Əhməd gülə-gülə otağa daxil oldu. Əhməd gülərək otağa daxil oldu deyə bilirəmsə, deməli, bu gülə sözü feili bağlamadı. Zərf deyil. 2 ola bilməz.
Üçə baxıram. Hava gözlənilmədən dəyişdi. Madam mədən fiili bağlama şəkilcisidir. Zərf ola bilməz. Üçdə olmur. Dördə baxıram. Mehbari qonşusu ilə Dilucu salamlaşdı. Dilucu necə? Nə tərzdə salamlaşdı? Dilucu salamlaşdı. Dilucu sözü burada olur zərf. Beşə baxıram. Hərdən bir bizə gəlir. Hərdən bir bizə gəlir. Burada hərdən bir sözü olur mürəkkəb zərf. Hərdən bir bizə gəlir. Nə vaxt bizə gəlir? Nə zaman bizə gəlir? Hərdən bir. Yəni bu tərz hərəkət deyil, zaman zərfidir. 1-dən 4 götürdük. 69-a baxıram. Düzəltmə zərf işlənmiş cümlələri göstərin. Bir də deyir, qəsddən 3 gün keçirdi. Buradakı dandən şəkilçisi çıxışlı qal şəkilçisidir. 2-yə baxıram. Firəngiz danışa-danışa paltosunu giyindi. Danışa-danışa, danışaraq paltosunu giyindi. Düzətmə. Heç burada yoxdur. Yəni danışa-danışa sözü danışaraq paltosunu giyindi. Bu olur feilli bağlama. Qocalar yanaki oturmuşdular. Akı əki bildiyimiz kimi düzətmə zərf yaradır. Yanaki sözü də düzətmə zərfdir. 4. Əzablara mərdliklə sinə gəldik. Əzablara mərdliklə sinə gəldik. Necə sinə gəldik? Nə tərzdə sinə gəldik? Mərdliklə. Lalə bildiyimiz kimi düzətmə zərf yaradır. 5-ə baxıram. Yəni 4-cü ola bilər. Çünki mərdliklə sözündəki lalə düzətmə zərf yaradır. 5-ə baxıram. Mən bunları indi öyrənmişəm. Burada indi sözü sadədir. Bizə isə düzətmə lazım idi. Deməli 3-dən 4 düzgün variantdır. Keçirəm 70-ə. Açılsın. Oxuyuram. Düzətmə zərfləri müəyyən edin. Qəfildən. Qəfildən necə? Bu olur düzətmə zərf. 2-də kənddən. Baxın, kənddən, kəndə, kəndin. Bu olur. Yəni bu düzətmə zərf deyil. Sadəcə çıxışlı qaldı olan isimdir. 3-də hərdən bir mürəkkəb zərfdir. 4-də igidcəsinə düzətmə zərfdir. Casına cəsinə düzətmə yaradır. 5-də də şairanə düzətmə zərfdir. Anə, yanə düzətmə zərf yaradır. 4-lə 5-i, bir də 1-i götürdük. 1, 4, 5. 71. Mürəkkəb zərfləri müəyyən edin. Diz-dizə. Diz-dizə dayanmaq. Diz-dizə burada olur mürəkkəb zərf. 2-də qaça-qaç isimdir. Qaça-qaç nə? Aha bitişdiricisindən yarananlar olur mürəkkəb isim. Burada da qaça-qaç sözündə A bitişdiricisi var, deməli isimdir. Rəng-bərəng, rəng-bərəng bu olur. Rəng-bərəng, cürbə-cür, növbə-növ bunlar sifətlərdir. Üçü də götürə bilmərik. Vur-ha-vur, ha bitişdiricisindən yaranıb. Ha bitişdiricisindən yaranıb olub isim, vur-ha-vur nə? İl-bə-il isə mürəkkəb zərfdir, oğrun-oğrun mürəkkəb zərfdir. Keçirəm 72-yə. Düzətmə zərfləri müəyyən edin. Əvvəlki, burada ki şəkilçisini görən kimi deyirəm ki, bu sifətdir. 2-də çoxdan, nə vaxt, nə zaman çoxdan, dandən burada düzətmə zərf yaradıb. 3-də addım başı, addım və başı sözləri. Mürəkkəb zərfdir. Yəni, bizə də düzətmələr lazımdır. 4-də qaraşın sifətdir. Məsələn, qaraşın oğlan, necə oğlan, hansı oğlan? Qaraşından sonra oğlan ismi gəlib. Yəni, qaraşın sözündən sonra isim gəlir, olur nə? Sifət. Qaraşından sonra biz fiil işlədə bilmədiyimiz üçün deyirik ki, qaraşın sözü yalnız sifət olur. 5-ə baxıram. Qəhrəmancasına, casına-cəsinə düzətmə zərf yaradır. Deməli, bu variantı da götürə bilərəm. Ustalıqla, lalə düzətmə zərf yaradır. Ustalıqla necə olur düzətmə zərf? Deməli, biz düzətmə zərf kimi götürdük latınca sözünü, mehribancasına sözünü və ustalıqla sözünü. 74-də keçirəm. Hansı sözlər zərfdir? Sağa, sola, bayaq da demişdim, sağ, sol, irəli, geri, bunlar olur zərf. 2. Baxa, baxa, buradakı AA feili bağlama şəkildisidir. Yəni, baxa, baxa sözü feili bağlamadır. İkini götürə bilmərəm. 3-dəki gülə, gülə sözündəki ə şəkildisi feili bağlama şəkildisidir. Yəni, 3-ü də götürə bilmərəm.
Dörtte yan yana oturmaq. Necə oturmaq? Nə tərzdə oturmaq? Yan yana. Yan yana olur zərf. Beşdə uzaqdan uzağa olur zərf. Çatar çatmaz isə feili bağlamada. Armaz feili bağlama yaradır. Deməli biz zərf kimi götürdük. Sağa sola sözünü, uzaqdan uzağa sözünü, yan yana sözünü. 75-ə baxıram. Hansı sözlər zərfdir? Ora bura olur zərf. Sinifdən sinifə. Baxın, sinif sözü isimdir. Və sadəcə sinifdən sinifə. Burada birinci söz çıxışlı qal şəkilçisi qəbul edib. İkinci söz isə yönlü qal şəkilçisi. 3-ə baxıram. Yana yana. Yana yana. Mən demişdim AA şəkilçisi feili bağlama yaradır. Ona görə yana yana sözünü də götürə bilmərik. Ara sıra nədir? Zərfdir. İçin içində zərfdir. Gedər gəlməz isə armaz feili bağlama yaradır. Yəni gedər gəlməz feili bağlamadır. Deməli biz zərf kimi götürdük ora bura sözünü, ara sıra sözünü, için için sözünü. 76. Hansı cümlədə zərf işlənmişdir? Yay vaxtı onlar kəndə gedirdilər. Burada yay və kəndə sözləri isimdir. Zərf deyil. Çünki bu sözlər yay vaxtı. Yay vaxtı. Hansı cümlədə zərf işlənmişdir? Yay vaxtı. Onlar kəndə gedirdilər. Müəllimlər, burada ümumiyyətlə zərf yoxdur. İkiyə baxıram. O asta-asta yeriyirdi. Asta-asta necə, nə tərzdə? Burada zərf var. Deməli, ikini götürə bilərik. Üçə baxıram. Tarixi doğru dürüst yazmaq üçün gərək vicdanın səsini dinləyəsən. Doğru dürüst yazmaq. Doğru dürüst necə, nə tərzdə yazmaq? Doğru dürüst sözündən sonra yazmaq fiili gəlib. Deyəcəyik ki, doğru dürüst sözü nədir? Tərz hərəkət zərfidir. Dördə baxıram. Böyük dura-dura kiçik danışmaz. Burada böyük dura-dura kiçik danışmaz. Dura-dura sözü zərf sayılə bilməz. Bunu artıq birinci dəfədir qeyd eləmişəm. Bu tip sözlər zərf sayılmır. 5-ə baxıram. Hər tərəf başdan başa gül çiçəklə bəzədilmişdi. Hər tərəf zərfdir. Yəni biz zərf kimi götürdük 2-ni, 3-ü və 5-i. 77. Hansı cümlələrdə zərf işlənməmişdi? O hamını dinləyib ayağa durdu. Burada zərf işlənməyib. O hamını dinləyib ayağa durdu. Gördüyümüz kimi zərf yoxdur. 2-yə baxıram. Təbiət büsbütün dəyişib gözəlləşmişdi. Burada büsbütün sözü zərfdir. 2-ni götürə bilmərik. 3-ə baxıram. Oralarda yaşamaq çətinləşmişdi. Ora zərfdir. Ona görə 3-ü də götürmürəm. 4-ə baxıram. Gecə keçir, səhər açılırdı. Bildiyimiz kimi gecə və səhər sözləri nə sualına cavab verəndə bunlar isim olur. Gecə keçir, səhər açılırdı. Nə keçir, nə açılırdı? Deməli, nə sualına cavab verdikləri üçün bunlar isim götürülür. Yəni, burada zərf işlənməyib. 4-ü, 1-i və 4-ü götürdük. Onu məktəb illərindən tanıyıram. Onu məktəb illərindən tanıyıram. Gördüyümüz kimi burada da zərf yoxdur. 1-də, 4-də və 5-də zərf yoxdur. 78. Zərf hansı cümlədədir? Oktay şairanə danışırdı. Baxın, şairanə, anə, yani. Bu şəkilçiləri gördünüzsə, deməli, düzətməz zərf yaranıb. Şairənə danışmaq. Necə danışmaq? Nə tərzə danışmaq? Yəni, burada zərf var. 2. Bağda hava sərindir. Bağda sözü sadəcə yerli kağıda olan isimdir. Yəni, 2 də ola bilməz. 3-ə baxıram. Zeynəb hirslənərək qışqırdı. Hirslənərək, araq ərək feili bağlama yaradır. Ona görə hirslənərək sözü feili bağlamadı. Bunu götürmək olmaz. 4-ə baxıram. Konsertdə orta cərgədəki yerlər boş idi. Konsertdə sözü konsert yerlik halda olan isimdir. Yəni, burada zərf yoxdur. 5-də biz qəsdən dillənmədik. Qəsdən sözü isə zərfdir. Yəni, 1, 5 bu cümlələrdə zərf işlənmişdir. 79. Zərf hansı cümlədədir? Gecə düşdü, ulduzlar sayrışdı. Gecə və gündüz, yox, gecə sözü burada nə sualına cavab verdiyi üçün deyəcək ki, burada gecə sözü isimdir. Gecə düşdü, nə düşdü? Deməli, burada gecə sözü isimdir. Götürə bilmərik. İkiyə baxıram. İpək tellərini səhər küləyi oynadırdı. Nə küləyi? Səhər küləyi. Səhər küləyi nə? Deməli, burada səhər küləyi nə sualına cavab verir? Səhəri biz o zaman
zaman zərfi götürərdik ki, nə vaxt sualına cavab versin? İki də olmaz. Üçə baxıram. Sabaha mənzilə çatmalıyıq. Nə vaxta? Sabaha. Baxın, sabah sözü nə vaxt, nə zaman sualına cavab verdiyi üçün deyəcəyik ki, burada sabah sözü zaman zərfidir. 4. Axşam yelinə qarışan oynaq bir musiqi onu diksindirdi. Axşam yelinə qarışan oynaq bir musiqi. Burada axşam sözü nə vaxt, nə zaman sualına cavab vermədiyi üçün buna biz zaman zərfi deyə bilmərik. Yəni, burada zərf yoxdur. 5-ə baxıram. Şəhərlər kənddə olmağın, səhərlər kənddə olmağın öz ləzzəti var. Səhərlər nə vaxt, nə zaman? Səhər. Baxın, səhər sözü nə vaxt, nə zaman sualına cavab verdiyi üçün burada deyəcək ki, səhər sözü zərfdir. 80-ci sual. Hansı cümlədə zərf işlənməmişdi? 1. Koroğlu xalqımızın tarixi qəhrəmanlıq eposudur. Tarixi qəhrəmanlıq eposudur. Müəllimlər, burada heç zərf yoxdur. 2-yə baxıram. Leyla anasının yanına qaçaraq sevincək dilləndi. Sevincək dilləndi. Necə? Nə tərzdə dilləndi? Sevincək. Burada sevincək sözü tərz hərəkət zərfidir. 3-ə baxıram. Gözüm görə-görə qocalır anam. Gözüm görə-görə qocalır anam. Müəllimlər, bunu bir neçə dəfə qeyd etdim ki, görə-görə sözü, yəni burada ə şəkilcisi zərf düzəldə bilən şəkilci ola bilməz. Ona görə 3-ü götürmürük. 4-ə baxıram. Bu xəbəri eşidər-eşitməz kəndə üz tutdu. Bayaq da qeyd etmişdim. Eşidər-eşitməz, armaz, zərf düzəldən şəkilçi deyil. Yəni, bu söz zərf ola bilməz. Feili bağlamadı qeyd edim ki. Yəni, 4 də ola bilmir. 5-ə baxıram. Arif suallara həvəslə cavab verdi. Həvəslə necə, nə tərzdə? Həvəslə. Həvəslə sözü burada zərfdir, tərzi hərəkət zərfidir. Biz burada zərf kimi işlənməmişdi deyirsə, 1-i, 3-ü, 4-ü götürdük. Keçirəm 80-də. Az qalıb artıq. Hansı cümlədə zərf işlənməmişdi? 1-ə baxıram. Koroğlu şifahi xalq yaradıcılığının ən dəyərli nümunəsidir. Burada gördüyümüz kimi zərf yoxdur. 2. Ata Handan Hana başını qaldırıb oğluna baxdı. Handan Hana. Bu olur zərf. Nə vaxt başını qaldırıb Handan Hana? Bu olur zərf. 3-ə baxıram. Əhməd düşünə-düşünə otaqdan çıxdı. Baxın, düşünə-düşünə. Bayaq da getmişdim. Ə şəkilçisi zərf yaratmır. 4. Dərzi paltarı tikə-tikə zümzümə edirdi. Burada tikə-tikə sözü zərf deyil. Dərzi paltarı tikərək zümzümə edirdi. Baxın, tikərək deyə bilirəmsə, burada tikə-tikə sözü feili bağlamadı. 5-ə baxıram. Əskərlər qəhrəmancasına vuruşurdular. Burada qəhrəmancasına sözü necə, nə tərzdə vuruşurdular? Qəhrəmancasına. Qəhrəmancasına sözü olur. Tərzi hərəkət zərfi. Zərf kimi işlənməmişdi deyirsə, biz 1-i, 3-ü, 4-ü götürdük. 82. Zərflə bağlı doğru fikri göstərin. Cümlədə fiilin təsriflənməyən formalarının heç birinə aid olmur. Biz bayaq qeyd etdik ki, zərf fiilin təsriflənən və təsriflənməyən formalarına aid olur. Bu yanlış fikirdir, yəni. 1. Yanlış fikirdir. 2. Fiillə bağlı olsa da fiilin yanında işlənməyə də bilər. Bəli, müəllimlər, biz artıq neçə misalda gördük ki, fiilə aid olsa da bəzən bizi çaşdırmaq üçün düz fiilin yanında vermirlər. Bu doğrudur, yəni. 3-ə baxıram. Zərf düzəldən şəkilçilər arasında alınma şəkilçilər də vardır. Bəli, müəllimlər, yani şəkilçisi zərf düzəldən şəkilçisidir və alınmadır. 4-ə baxıram. Mürəkkəb zərflər yalnız babə bitişdiricisi ilə işləndikdə bitişik yazılır. Mürəkkəb zərflər, xeyr, müəllimlər, düzdür, babə ilə də işlənəndə bitişik yazılır. Lakin, məsələn, iki müxtəlif mənalı sözün birləşməsindən yaranan at üstü. Baxın, at üstü sözü zərfdir, iki müxtəlif sözün birləşməsindən yaranıb, mürəkkəbdir və birləşik yazılır. Yəni, dördüncü variant uyğun gəlmir. Dördüncü. 5-ə baxıram. İti, cəld, möhkəm sözləri həm zərf, həm də sifət kimi işlənə bilir. Bəli, iti, cəld, möhkəm sözlərindən sonra isim gələrsə, deyəcəyik ki, bu sözlər sifətdir. İti, cəld, möhkəm sözlərindən sonra fiil gələrsə, deyəcəyik ki, bu sözlər zərfdir. 83. Zərflə bağlı doğru fikirləri göstərin. Bir də deyir, cümlə fiillə bağlı olur və həmişə fiilin yanında gəlir. Xeyr, həmişə fiilin yanında gəlmir. Bir ola bilməz.
İkiye baxıram. Məsdər fiili sifət fiili bağlamaya da aid ola bilər. Bəli, bu doğru fikirdir. Zərf fiilin təsriflənən və təsriflənməyən formalarına aid olur. Üçə baxıram. Zərf düzəldən la və casna şəkilçiləri vurğu qəbul etmir. Baxaq, məsələn, heyrətlə. Görsünüz, burada la, la şəkilçisi vurğu qəbul etmədi. Özündən əvvəlki hecaya atdı vurğunu. Mehribancasına. Görsünüz, burada da casının üzərinə vurğu düşmədi. Mehribancasına. Gördünüz, A'nın üzerine düştü vurgu. Yəni, özündən əvvəlki hecaya atdı vurgunu. Dördə baxıram. Cümlə üzvü kimi yalnız zərflik ola bilir. Xeyr, cümlə üzvü kimi yalnız zərflik ola bilmir. Yəni, əsasən zərflik olur. Yalnız burada artıq səhv variant kimi götürəcəyik bunu. Beşə baxıram. Axşam, səhər, günorta sözləri həm isim, həm də zərf kimi işlənə bilir. Bunu artıq neçə dəfə qeyd elədik ki, axşam, səhər, günorta sözləri nə sualına cavab verəndə olur isim, nə vaxt, nə zaman sualına cavab verəndə olur zaman zərfi. 2, 3 və 5-i götürdük. 84. Hansı cümlədə işarələnmiş sözlər zərfdir? Bu söz üzə vurulan şillə kimi səsləndi. Üzə vurulan. Baxın, burada üzə sözü A-E. Yönlük halı sözdür. Yəni, bir ola bilməz. 2. Üz-üzə qayalığa çatdılar. Yox, üzə-üzə qayalığa çatdılar. Baxın, üzərək qayalığa çatdılar. Deyə bilirəmsə, olur feili bağlama. Yəni, zərf deyil, feili bağlamadır. 3-ə baxıram. Bir axşam biz yenə üz-üzə oturmuşduq. Bir axşam, nə vaxt, nə zaman? Bizə üz-üzə sözünü soruşur ki, görək zərfdir, yoxsa feili bağlamadır. Ya başqa nitq səsidir. Bir axşam biz yenə üz-üzə oturmuşduq. Fikrim yayılmışdı müəllimlər. Üzürlü sayın. Üz-üzə oturmuşduq. Necə oturmuşduq? Nə tərzdə oturmuşduq? Üz-üzə oturmuşduq. Necə, nə tərzdə sualına cavab verirsə, deməli zərfdir. Üçüncüdə düzgün, üçü biz düzgün kimi götürürük. Yəni, üz-üzə sözü zərfdir. Dördə baxıram. Üz-bəyüz oturub problemləri müzakirə etmək lazımdır. Ba, bə, biçişdiricisindən yaranan mürəkkəb zərfdir. Üz-bəyüz oturub. Necə oturub? Nə tərzdə oturub? Üz-bəyüz oturub. Üçü və dördü götürürük. O, şıltaq ləpələrin qoynunda üzərək gözdən itdi. Üzərək sözündəki araq-ərək şəkildisi feili bağlama şəkildisidir. Yəni, bu söz feili bağlamadır. Bizə də zərf lazım idi. Biz 3-dən 4-ü götürdük doğru variant kimi. 85. Hansı cümlələrdə işarələnmiş sözlər zərfdir? Ocaqdakı sonuncu kösövlər də yana-yana külə döndü. Yana-yana sözü zərf deyil, feili bağlamadır. A-A feili bağlama şəkildisidir. 2-yə baxıram. Mən bunlara sənə ürəkdən yanaraq deyirəm. Baxın, yanaraq sözündəki araq şəkildisi feili bağlama şəkildisidir. Yəni, yanaraq sözü feili bağlamadır, zərf deyil. Birdən ikini götürmürük. Üçə baxıram. Bağdakı oturacaqların birində yan bayan oturdular. Babə bitişdiricisindən yaranan mürəkkəb zərfdir. Yan bayan oturdular. Necə oturdular? Nə tərzdə oturdular? Mürəkkəb zərfdir. Götürürük. Dörd. Yan-yana addımladıq həyat yolunda. Yan-yana addımladıq. Necə addımladıq? Nə tərzdə addımladıq yan-yana? Deməli, tərz hərəkət zərfidir. Götürürük. Beşə baxıram. Son tapşırıqları verib yan otağa keçdi. Yan otağa. Yandan sonra burada heç fiil gəlməyib ki, biz deyək, yan sözü xəbərdir. Yan sözü zərfdir. Baxın, yan otağa keçdi. Yandan sonra otaq ismi gəlib. Yandan sonra isim gələndə də deyirik ki, yan sözü sifətdir. Yan otağa. Hansı otağa? Yan otağa. Burada yan sözü sifətdir. Deməli, müəllimlər, biz hansıları götürdük? 3-ü və 4-ü götürdük ki, bu variantlarda zərf işlənmişdi. Müəllimlər, topludan da zərf mövzusunu bitirdik. Topludan da bitirdik. Bundan sonra keçəcəyik fiil mövzusuna. Əgər videolarımı bəyənirsinizsə, dərslərdən yararlanırsınızsa, çox xahiş edirəm ki, kanalıma abunə olasınız.